Baş prokurorluqdan əməliyyat, vəzifəli şəxslər saxlanıldı. Kanal 13 xəbər verir ki, Baş prokuror yanında korrupsiya qarşı mübarizə idarəsi Şirvan şəhərində əməliyyat keçirib. Məlumata görə qanun pozuntuları ilə bağlı daxil olmuş məlumat əsasında keçirilən əməliyyat nəticəsində Milli Arxiv İdarəsinin Şirvan filialının rəisi Hamlet Hüseynov və digər idarə əməkdaşları saxlanılıb. Məlumata görə Şirvan Bələdiyyə və Əmlak İdarələrinin əməkdaşları arasında da saxlanılanlar var. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, qeyd olunan məsələlərlə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək.